Səyyarasan qatar Şabran Dəmiryolu stansiyasında vətəndaşlara xidmət göstərir. Şabranla yanaşı, digər qonşu rayonların sakinləri də xidmətlərdən yararlanmaq imkanı qazanıblar. Xidmət əməkdaşları martın 28-dən etibarən səyyar qrupa 600-dən çox müraciəti qeydə alıb. Müraciətlər arasında şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi üstünlüyü təşkil edir. Nəvələrim üçün şəxsiyyət almaq istəyirdim. Yəni, yaxınlaşan kimi elə 5 dəqiqəyə ərizə hazırladılar, hazır əlimdədir. Deyirlər ki, yəni tez müddətə 4-5 günə qalan şəxsiyyəti uşaqlar gəlib götürür, uşaqların şəxsiyyətini götürəcək. Mən öz imzamı notariatda təsdiq eləməyə gəlmişəm. Yaxşı da qarşıladılar. Çox gözəldir, rahatdır, asandır, öz adı kimi. Səyyarasan qatar gözləmə zalı, laboratoriya, xidmət zalı, əməkdaşların istirahət kupeləri olmaqla 4 vaqondan ibarətdir. Vətəndaşlar burada notariat fəaliyyəti, vətəndaşlıq vəziyyət aktlarının dövlət qeydiyyatı, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, texniki pasportların verilməsi, fərdi yaşayış yerləri üzərində mülkiyyət hüquqlarının təkrar dövlət qeydiyyatına alınması barədə çıxarışların verilməsi və başqa xidmətlərdən faydalana bilərlər. Səyyarasan xidmətin həyata keçirilməsinin əsas məqsədləri dövlət xidmətlərinin vətəndaşlara daha rahat və innovativ üsullarla təqdim edilməsi, vətəndaşlar üçün əlçatanlığın təmin edilməsi və vətəndaş məmnunluğuna nail olmasıdır. Aprel ayının 16-sından 25 gün müddətində bu stansiyadan sonra Xaçmaz rayonunda fəaliyyət göstərəcəyik. Asan qatarın xidmətlərindən yararlanmaq istəyən vətəndaşlar aprelin 11-nə dəyi Şabran Dəmir yolu stansiyasında fəaliyyət göstərən xidmət əməkdaşlarına müraciət etməlidirlər. Qatarın növbəti dayanacağı aprelin 16-sında Xaçmaz rayonu olacaq. Elmar Əbülfətoğlu, Məhərrəm Feyzullayev, Şabran.